Hamıramı söndürməyirlər. Maşdağa kəndi və qadınların fəhlə bazarı. Bunun bizə bir qonşu var idi. Dedi ki, orada qul bazarı var. Gəlib burada kimsə aparandı ki, 10 manata qazanadam, olmayanda gəyib otadım burada. El olur, çörək bulum olmur. Saat 2-yə qədər gözləyirəm. Dərsiz arvadım gəlib burada zülüm çəkirəm. Bura gizlin gələn yoxdur. Hamı bilir ki, kimin anası, bacısı, qızı hara gedir. Maşdağa kəndi və qadınların fəhlə bazarı. Bəli, bilməyənlərə bu qəribə səslənə bilər, amma onlar buranı özlərinin dediyi kimi qul bazarı adlandırırlar. Hamıramı söndürməyirlər. Deyilənlərə görə hər gün bura ən azı 40-50 qadın gəlir. Onlar gəlirlər. Hər gün götürürlər valla. Bir yaşlı. Oha, danışsın. Onlar da danışsın. 10 ildir burada kimsə aparanda şey 10 manata qazanadam, olmayanda gəyib otadım burada. Panika gedirdik də işləməyə. Pomodora, xiyara. Burada 50-40 arvad olar. Hamı gəlsin desin, gəl bir yerdə işə olsun, gəlsin işləsin. Arvadlar, Azərbaycanda arvad bazarı var. Var da. Bu bazarı elə özləri tək-tək toplaşa-toplaşa yaratmağa nail olublar. Mən də çıxış yolum yoxdur, gəlmişim, durmuşum burada. 7 ildir buradayım. Gün ərzində nə qədər qazanırsan? Gün ayda 15 manat, günlük 15 manat, 10 manat. Olur da indi, birdən 5 manat, 3 manat. Gedirsən göyərti bağlayırsan, çöldə, sahədə 3 manat pulla. Ondan sonra çıxıb gəlirik. Neçə saat gözləyirsən ən çox? El olur, çörək bulum olmur. Saat 2-yə qədər gözləyirəm. İşi olanda olur, olmayanda gedirik evə. Tək getmirik. Qorxulu da vəziyyət çətindir. Süt gedirik, işləyirik, qayıdıb gəlirik. Soyuğa da dözürük. Qarı üstündən eləyirik, göyərti bağlayırıq. 57 yaşım var, götürmürlər. Deyir, yaşın çoxdur, götürmürlər. Bazar isə sözün hər iki mənasında elə bazardır. Burada iş axtaran kim, bir-birinin işinə mani olan kim. Sakinlərin dediklərinə görə bəzən burada elə dava qırğınlar olur ki, əsl bazar. Mənim 59. Sən 20 il. 20 ildir bura gəlir. Hə, nəyim, kimin qapısını, kimin həyatını süpürürəm, məştəqəllər biri yaxşı deyir, biri pis deyir, məcburam gəlib pis vəziyyətdən qalıram burada. 7 maaş, 8 maaş. Ərim də yoxdur, ərsiz arvadım gəlib burada zülüm çəkirəm. Kişilər olmur da, burada yalnız qadınlar olur, hə? Qadınlar olur. Onlar gördüyünüz bu piləkənlərin üstündə səhər saat 8-dən günorta 1-ədək oturub iş gözləyirlər. Saatlarla. Birazdan kimsə gələcək və onlara müəyyən məbləğ ödəməklə həyət yaxud ev təmizləmək, parnikdə göy-göyərti əkmək, bağlamaq və bu kimi işlər aparacaq. 5 ildir, 4 ildir, 6 ildir gələm bə. İş olur? Olur, iş öyle gəlir, gəlir. Yüngül də olur, ağrı da olur. Uşaqların var? Var, var. Hə, hamısı işləyir. Sən uşaqlıdırlar, 4-5 uşaqları ancaq ailələrini saxlayırlar. Həm gedirəm, alağa gedirəm, təmiz işinə gedirəm. Hər gün yox, hər gün iş olmayır. Bay, indi bu günləri saat 8-də mən buradayım da, siz də buradasınız. İndi olmayıb hələ iş? Yox, yox, iş yox. Bura gəlib qadınlarla söhbət etmək heç də asan olmadı. Bir çoxları evdən xəbərsiz gəldiklərini dilə gətirərək danışmaq istəməsələr də, çoxları artıq hər şeydən bezdiklərini deyərək kamera arxasına keçdi. Evdəkilərin xəbəri var, bura gəlirsiniz? Niyə yoxdur ki, valla, gizlin işə gəlinir ya? Bir evdəkilərin xəbəri? Niyə yoxdur ki, valla, küçənin ortasında dururuq səhərdən axşama kimi, heç kimi xəbəri yoxdur, eləmi? Bura gizlin gələn yoxdur, hamı bilir ki, kimin anası, bacısı, qızı hara gedir.
Evindən çıxan adam bilib. Özü biz burada küçədə durmuşuq, aydınlıqdır. Gizlin yerdə durmamışıq. Əvvəllər məsəl üçün burada kətdə 5-6 adam var idi. Gəlirdilər, qapını döyürdülər. Biz özümüz də gedirdik, dəstə bağlayırdıq. Birinə toyxanada qab yumaq lazımdı, gedib yurduq. Gün didməli kimə də ehtiyacı var idi iş aparmağa. Biz də kasıb adamlarıq da qızım. Gedirdi, işləyirdi. Sonra bir-bir, iki-iki hamı bura yığıldı qadınlar. Hələ bir yerdən gəlir. Qızım iş yeri yoxdur. Bax mənim 59 yaşım var ha. Bu dəqiqə mağazaya gedirsən deyir 35-40 yaşında xadimə lazımdır. Düzdür balam. Hara gedirsən qabiyon yox cavan lazımdır. Elə bilsən burada sözü demirlər. Bir görsən işə gəlir götürməyə deyir ki, yox sən yaşlısan, sən bacarmazsan. Niyə bacarmıram? İş yeri olsa əlbəttə gedərik, bura niyə yığılırıq ki? Yaxşı maaş versin işləyən qadınlar, buradakıların hamısı işləyən qadınlardır. Halından məmnun olanlar, hətta buranın varlığına şükr edənlər də oldu. Mən bezmirəm buradan qızım. Mənə bura xoşdur. Kim bezir? Yalandır. Gündəlik evinə pul aparır. Nədən bezir? Nədən bezir qızım? İş olsa gedib işləyir. İş yeri açsın, getsin işləsin. Yoxdur burada məcburdur da. Bezməkdən gedmir ki söhbət. Məcburdur qızım. Bu uşaq ağıllıdır, bu uşaq tərbiyəlidir. Bu xanımın adı Günəldir. Günəlin 36 yaşı var. 12 ildir bu bazara gəlib gedən qadınlardan biridir. O bizi evinə dəvət etdi. Onun danışdıqları yəqin mənim kimi sizə də maraqlı olacaq. Bunun bizi bir qonşu var idi. Dedi ki, orada qul bazarı var. Orada işə çıxırlar, biz də getdik ora. Yəni iş tutub işə gedirdi. 2008-ci ildən gedirəm mən ona. Elə işinə getdiyim adamdır bax. Danışım. Qoy danışım, hə. Də, o şey ona rahat olacaq. Dedim, çörtürüm, söndürməyəndirəm. Eşdirsən, qonağımız var, yola salım, gəlirəm. Çəksin də nə olacaq, bax, çəksin də. Mən hələ danışacam oradakı. Bu isə mənə öhbətin axı, mənə ki, xala. Onu görür ki. Allah səhə salamat eləsin. Sağ ol canım, sağ ol. Şükür, yavaş, şükür. Günel hər gün işə gedirmiş kimi hazırlaşıb evdən çıxır və bu bazara gəlir. Gün ərzində onu nələr gözlədiyindənsə xəbərsizdir. Hər gün bir ümidlə səkinin qırağında dayanıb gəlib gedən maşınlara baxır və iş gözləyir. Özüm şirniyyatda işləyirdim əvvəllər. Yəni ki, yoldaşımdan ayrıldım, ikinci evliliyim oldu. 12 ildir yaşayıram ikinci yoldaşımdan. Sonradan şirniyyətdən çıxdım, maaş azıldığına görə fəhlə bazarına getdim 2008-ci ildə. Bu fəhlə bazar necə yaranıb? Elə belə yaranıb da elə. Və elə hamı arvadlar əvvəlcədən yığışırdılar, elə biz də getdik ora. Çoxdanla? Çoxdanla. Birinci dəfə gedəndə, bir kişi xeylə qırı dedi ki, parnik işi var. Biz də daha doğrusu parnik işini bilmirdik. Yəni, getdik, o dedi belə-belə söktük, tökdük, daşıdıq zibiliniz adını. İşlədik, da elə-elə öyrəşdik də yəni, bu həddə gəldik çatdıq, bax belə. İki dəfə ora gedəndə utanıb sıxılmırdın, o pləkənlə? Utanırdım. İndi o şey utanmıram daha, o şey üzür geçir. Şey daha yox. Da, yəni, əvvəllər hələ utanırdım da, cavan idim onda. Onda mənim var idi 20 neçə yaşım. Parnikə gedirik, həyət təmizləməyə gedirik, onun ev işləri olur, bayramlarda çox olur ev işləri. Parniklər əvvəl çox olurdu, indi yoxdur o şey. Çünki qaz məsələsi elə olandan bəri yoxdur parnik, elə çox adam əkmiş. Belə həyət işləri olur da, gedirik həyət təmizləməyə, yer təpməyə. Elə olur getdiyiniz yerdə pulunuzu verməsinlər? Olur, olur. Elə olub ki, nardaranda işləmişik, verməyiblər. 5-6 yacan işləmişik, işləyəndən sonra da deyib ki, işin xoşuma gəlmir, çıxın gedin, pul vermirəm. Belə olub. Hətta mənim qolumu tutub sıxan oğlan da olub, biləziyimi sındırıb, biz 102-yə zəng vurandan sonra bizim pulumuzu gətirib veriblər. Olub, dəfələrlə olub elə bir şeylər. Nə qədər pul idi ki orada? Neçə manat? Günə 20 manat. 60 manat pul cəmsi. Elə olub ki, hündür mərtəbəli hansı binaya çağırıblar, küçələr zadı təhlükəli məqamlar olub da, yəni çağırıblar, getməmişim. Olub, bir dəfə bu Nərmanovda oldu, mən yıxılmışdım 11-ci mərtəbədən. 11-in balkonundan düşdüm, 9-un balkonuna. Düşdüm, bir tərəfim əzilmişdi də təmiz, bir hissəm yox idi. Düz 20 gün yerdə yatdım xəstə, düz 20 gün, heç iş yəhsinə heç köməklik eləmədi. Birdən görsən ki, gəlib otururlar, mənim çörək alıb veririk, nə bilim, piraşqızad alıb veririk, pendir, çörək daha, yəni yeyirlər orada.
Yəni alıb verirəm. Dəfələrlə mən özüm görmüşəm məsəl üçün. Üstü özümə alanda onlara dalmışam. Ürəyim ağrıyır, görürəm, götürmür. Yeri gəlində mən də fəhləyəm, o da fəhlədir. Prosto ürəyim götürmür də, alıb verirəm. Belə. Orasını iş yerimizdir, o pləkənimiz. Hə-hə. Oraya gedirik, oturur, iş gözləyirik orada. Ən çox qışda çətin olur, yoxsa qışda, yayda? Qışda. Ən çox dekabr, yanvar, fevral, mart ayında, apreldə. Həm iş az-az olur, həm də ki, soyuq olur, çox soyuq olur. Çox soyuq olur. Məsələn, mən orada çəkiliş eləyəndə, o keçən dəfə, bir kişi məhərdir ki, siz hələ bunların dava eləməyini görəsiniz. Davalar olur, hə, olur, çox olur. Nə üstündə dava olur? İş üstündə dalaşanlar olur. Məsəl üçün, kim bir-birinin işinə girirlər, o deyir, mən gedim, bu deyir, mən gedim. Qalba xala iş gəlməyib, hələ? Ahtda da var Allah, deyəm. 18, 20, 25 olur, çox olur. Elə o vaxt olur, saymışam, 45, 50, çox olur. Olan hamısı iş olur orada? Yox, yox, yox. Retkə, belə 2-3 nəfər gedir fisiyotar, şey, iş yoxdur, qutardı. Olan hər hamısının ailəsi bilir ki, onlar gəlir fəhlə bazarına? Bilirlər, hamısının ailəsi bilir, bəli. Çoxsu ərləri də gəlir, öz iş tuturlar, həyət işi zəni, ərlərindən gedir işləməyə. Manat, 18, 17, 13 verən də olur, 12 verən də olur. Baxır da o insanın özünün qabiliyyətinə. Adamına baxır da? Hə, də yəni, yaxşı adamla, pis adam, fərq olur. Bə, məsələn, cavan qızlar gördüm mən keçən dəfə orada. Yəni, onlar gəlib normal bir işdə işləyə bilərlərdi. Niyə gəlirlər ki, ora? Nə bilim, gəlirlər, hamısı gəlirlər. 25-28 yaşında olan qızlar da gəlir orada. Gəlirlər, deyir ki, bura yaxşıdır, nə bilim, olar-olar olmaz, nə eləyə. Qadın fəhlə bazarı daha harada var? Nəsimi bazarının yanında var bir də. Onlar da belə yığışırlar arasında? Onlar da yığışırlar, bəli. Elə olur, oradan bura gələnlər olur, buradan oraya gedənlər olur. Ən köhnəsi hansıdır? Məştəğadır, nəsimi? Elə o vaxtdan orada var, burada var elə. Kişilər gəlib diyana bilərsin yalnız, yoxsa yo, qadınlar yo, var? Yox, yox, yox. Bizdə ancaq qadınlar, kişilər gəlmir, yox. Siz də yox. Kişilərin bazarına girə bilməzsiniz? Yox, yox, yox. Bu nə yaxşı yoldaşından icazə verdi, gedib orada durmağa saatlarla? Yəni, məcbur o da. Neynəməliyik bəs? Hara işə, məsəlisə, neçə dəfələrlə olub işə getməyə? Demişəm, gəyim, haradasa işləyin, ya maaş az deyiblər, 250 deyən olub. Deyiblər ki, yox, biz 25 yaşına qədər işçi götürürük. 35 yaşım, 36 yaşıma keçmişəm mən, götürmürlər. Deyir, istəmirik, biz cavan adam istəyirik də. Deyirəm ki, onun dəxili nədir ki, sənin işin getsin də? Deyir, yox, bizə maniken lazımdır, arıq adam lazımdır da, belə. Bir dənə qızım var. Bir dənə evladım var, belə. 15 yaşı olacaq. Kim baxır ona? Sən? Anam baxır, anam baxır. İmkansızlığa görədir? İmkansızlığa görədir, həm kiraya qaldığım üçündür, həm də qız uşağıdır. Ona görə anamın yanında qalır. Anam da qardaşımla qalır, qardaşım. Darıxırsan? Niyə darıxmıram, övladımdır da. Niyə darıxmıyım ki? Arada gəlir də, tətillərdə gəlir, yayda vapşı yanımda olur. Tətildə gəlir, çox vaxt anam yanında olur. Anam özü xəstədir deyinə, bir qalır onunla. Məştəğa sakinlərindən müsahibə almaq istəsək də, israrımız boşa çıxdı. Kimsə, nəinki bu bazar haqda, heç bu qadınlar haqda danışmaq istəmədi. Bircə onu dedilər ki, bura gələn qadınlar arasında kənddən kimsə olmur. Hətta onların istəyidi ki, illərdir yaranan və davam edən bu bazar tezliklə ləğv olunsun.